Milli ön ödeme aparatlarında işıq puluna görə əlavə xidmət haqqının tələb olunması vətəndaşlar arasında çaşqınlıq yaradı. Belə ki, fevralın 10-dan etibarən qeyri-əhali üzrə ödəmə terminalı vasitəsilə həyata keçirilən ödənişlərə görə 1 manat xidmət haqqı çıxılır. Bununla bağlı məsələyə Azərişıq Açıq Səhmdar Cəmiyyəti və Milli Ön Müştəri Xidmətləri tərəfindən aydınlıq gətirilib. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Vaqif Aydınoğlu Xəzər xəbərə bildirdi ki, müqaviləyə əsasən qurum qarşı tərəfə əhali istehlakçıları üzrə göstərilən xidmətə görə müəyyən məbləğdə pul ödəyir. Qurum rəsmisi qeyd etdi ki, qeyri-əhali istehlakçıları tərəfindən ödəmə terminallarına nəqd ödəniş zamanı xidmət haqqı tətbiq olunmasının Azərişıq Açıq Səhmdar Cəmiyyəti ilə heç bir əlaqəsi yoxdur. Onu qeyd edeyim ki, Azərişıq ASİC-nin ümumi abonentlərinin sayı 2,8 milyondur. Bunun 2 milyon 620 mini əhali abonentləridir. Yerdə qalan 180 mini qeyri-əhali, yəni kommersiya müəssisələrinin payına düşür. Azərişıq ASİC-i öncədən həmin adı çəkilən qurumla razılaşmasına görə 2 milyon 620 min abonentə, yəni əhali abonentimizə göstərilən xidmətə görə yaranan xidmət xərcini indiyənə qədər öz ödəyir və bundan sonra da yenə də razılaşma əsasında öz ödəyir. O ki qaldı, o həmin bunların tətbiq etdiyi o 1 manatlar ki, qeyri-əhali kommersiya təşkilatlarına, bu sırf həmin təşkilatın özünün müəyyənləşdirdiyi bir rəqəmdir. Milli Ön Müştəri Xidmətlərinin rəhbəri Ülviyə Əfəndiyeva bildirdi ki, tətbiq olunan yenilik yalnız qeyri-əhali üzrədir. Onun sözlərinə görə, bu qrupa aid olan abonentlər tərəfindən ödənişlər daha çox olduğuna görə belə qərar verilib. Qeyri-əhali dedikdə vətəndaşların diqqətinə demək istərdim ki, qeyri-əhali dedikdə yalnız sahibkarların fəaliyyət göstərdiyi obyektlər aiddir. Bura restoranlar, mağazalar, iri obyektlər və s. Yəni bu kimi yerlər, məkanlar aiddir. Bunlar qeyri-əhali ödəyiciləridir. Və bu deməli tətbiq olunan komissiya haqqı Azərişıq ilə heç bir əlaqəsi yoxdur. Bu sırf Milyon tərəfindən tətbiq olunan komissiya haqqıdır. Bu heç bir digər əhali ödənişlərinə və ya Milyon şəbəkəsinə daxil olan digər ödənişlərdə şamil olunmur. Heç bir digər ödənişlərdə əlavə xidmət haqqı əhalidən alınmır. Vaqif Aydınoğlu vurğuladı ki, vətəndaşlar istifadə etdikləri enerjiyə görə ödənişlərini banklar vasitəsilə və ya onlayn şəkildə də apara bilərlər. Anar Əsədov, Yusif Kərimli, Vüsal Həşimov, Xəzər Xəbər.